بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد رب اشرح لي صدري ويسر لي أمري وحل عقدة من لساني يفقه قولي أزيز ودالي قرداشترم هر برنزي وزاء الله صلاميلا سلام لايب ديرم السلام عليكم ورحمة الله وبركاته الله سبحانه وتعالى إسلام أمتنا بيغمبر محمد صلى الله عليه وسلم جندرمت بيك مرحمة جسترمشتر أجاء الله قرآنه الكريم بيقول لقد من الله على المؤمنين إذ بعث فيهم رسولا من أنفسهم Yətlü aləhim ayatehi və yuzekihəm və yuallimuhumül kitabe vəl hikmə. Allah möminlərə öz aralarından onlara Allahın ayələrini oxuyan, onların günahlardan təmizləyən, onlara kitabı və hikməti öyrədən bir elçi göndərməklə mərhəmət göstərmişdir. Peyğəmbər sallallahu alayhi və sallam ümmətinə öyüd nəsihət edən əmin, sadiq, doğru danışan, Allahın dinini təbliğ edən hikmət sahibi bir elçi idi. O Allahın risalətini təbliğ etmiş, əmanəti yerinə yetirmiş və ümmətinə nəsihət etmişdir. Və uca Allahın dininə dəvətdə ona layiq olan tərzdə çalışmışdır ta ki ona ölüm gələnədək elə bir xeyr əməl olmamışdır ki peyğəmbər sallallahu alayhi və sallam ümmətinə bunu çatdırmamış olsun elə bir xeyr əməl elə bir xeyr danışıq olmamışdır ki ümmətinə onu çatdırmamış olsun və elə bir şər əməl elə bir şər danışıq hərəkət olmamışdır ki ümmetini ondan çəkindirməmiş olsun. Allah'ın salavatı, salamı, xeyr duası peyğəmbər sallallahu alayhi ve sellemin üzərinə olsun. Möhtərəm qardaşlarım, Allah Rəsululu sallallahu alayhi ve sellemin ümmətinə etdiyi tam nəsihətlərdən, kamil tövsiyələrindən biri də peyğəmbər sallallahu alayhi ve sellem Az lafizlər söyləyərdi, sayılı kəlmələr deyardı, lakin onun dedici bu az sayıda kəlmələr sayılı lefizler əzəmətli mənaları əhatə ederdi. Az kəlmələr söyləyərdi, sayılı lefizler deyardı, lakin bu kəlmələr, bu sözlər əzəmətli mənaları derin ve geniş manaları ehate ederdi. Kısa ibarelerle asan ve yadda kalan lafızlar söyleyerdi. Ve bu da değerli kardeşlerim Peygamber sallallahu aleyhi ve selleme verilmiş cevamiül kelim yani az ile çok mana ehate eden danışık. Az sayda kelimeler Qısa, yadda qalan, asan ləfizlərlə geniş məna əhatə edən danışıq verilmişdi Peyğəmbər sallallahu alayhi və sellemə. Bu haqda Allah Rəsululu sallallahu alayhi və sellem buyurur ki, mənə məndən əvvəlki peyğəmbərlərə verilməmiş 5 xüsusiyyət verilmişdir. Bir aylıq məsafədən düşmənin qəlbinə qorxu salmaqla kömək olundum. Yer üzü mənim üçün namazgah və təmiz təmizlənmə, yəni təyemmüm etmə vasitəsi edildi. Buna görə də ümmətimdən hər hansı bir şəxs namaz vaxtına çatarsa, namazını qılsın. Qənimətlər məndən əvvəl heç kimə halal edilmədiyi halda mənə halal edildi. Qiyamət günü tərifə layiq məqamda şəfaət etmək mənə icazə verildi. Məndən əvvəlki peyğəmbərlər xüsusi olaraq öz qovumlarına göndərilmişdi, mən isə bütün bəşəriyətə göndərilmişəm. Başqa bir hədisdə buyurur ki: "Fuddiltu alal anbiya bi sittin." Mən peyğəmbərlərə 6 şeylə fəzilətli qılındım. Onlardan biri Mənə cawamiul kelim verildi deyilir. Allah Resulü sallallahu alayhi ve sellem cawamiul kelim, yəni az ləfizlər ilə sayılı kəlmələr ilə çox məna ifadə edən, çox əzəmətli mənaları ifadə edən danışıq. Mənimlə peyğəmbərlik tamamlandı və mən peyğəmbərlərin sonuncusuyam. Rasulullahı ve hatamennabiyyin. O Allah'ın resulu ve peygamberlerin sonuncusuydu. Dəyərli qardaşlarım, peyğəmbər sallallahu alayhi ve sellemin ümmətinə etdiyi əzəmətli tövsiyələrindən biri də İmam Tirmizi rahimehullahın Sünən əsərində Muazibini Cəbəldən Allah ondan razı olsun rəvayət olunan hədisdə buyurur ki: İttaqillaha haythu ma kunta Və atbi'is-seyyəte-l-hasenə temhəha və xalig-nəsi bi-xülq-in hasen. Hara da olursansə ol Allahdan qorx. Və bir pis əməl etdiyin zaman ardınca yaxşı əməl et ki, onu silsin və insanlarla gözəl əxlaqla rəftar et. Dəyərli qardaşlarım, bu əzəmətli hədisə diqqət etdikdə Nəzər edən zaman görürük ki, bu hədisin ləfizləri, az kəlmələrin sayılı, lakin bu hədisdə bir çox xeyirlər, bir çox əzəmətli əməllər cəm olunmuşdur. Az ləfizlər, sayılı kəlmələr, lakin insanın dünya və axirəti üçün faydalı olan Xeyirli olan bir çox əməllər cəm olunmuşdur. Və kim bu hədislə əməl edərsə, Peyğəmbər sallallahu alayhi və səlləmın bu nəsiyyəti, bu öyüd nəsiyyəti ilə əməl edərsə, onun çağırdığı bu istiqamətdə həyatını sürdürərsə, onun üçün dünya və axirətdə çoxlu xeyrlər cəm olar. Bunu bu hədisdəki tövsiyələri həyatında gerçekləşdirərsə onun üzünə çoxlu xeyir qapıları açılar. Dəyərli qardaşlarım, Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, ittaqillaha haيثuma kunt. Harada olursansansa ol Allahdan qorx. Və bir pis əməl etdiyin zaman arxasınca yaxşı əməl et ki, onu silsin. Yəni o pis əməli silsin. İnsanlarla gözəl şəkildə rəftar et qısa kəlmələr, yadda qalan asan kəlmələr, lakin içərisində müamələnin, rəftar etmənin qaydaları və üslubları cəm olunmuşdur. İnsanın Allahla müamələsi, Allah ilə münasibəti necə olmalıdır? İnsanın öz nəfsi ilə, özü ilə münasibəti necə olmalıdır və insanın başkaları ilə, başqa insanlar ilə münasibəti necə olmalıdır? Həmin bu hədisdə bu üçü də cəm olunmuşdur. Dəyərli qardaşlarım, insanın Allah ilə münasibətinin ən uca mərtəbəsi, əsası, təməli uca Allahdan qorxmaqdır. Uca Allahdan qorxmaqdır. Qul bilməsi ki, Allah Taala onu Həm gizlində, həm də aşkarda onu izləyir. Onun üzərində mürəqibdir. İstər qeybdə, istər açıqda, istər gizlində, istər aşkarda bilməlidir ki, Allah Taala onu izləyir. Onun üzərində mürəqibdir. Onu hər yerdə görür və eşidir. Harada olursa olsun Allahdan qorxmalıdır. İstər gizlinində, istər açarında, istər danışığında, istər əməllərində, istər gecə, istərsə gündüz və bütün vaxtlarda insan Allahdan qorxmalı və bilməlidir ki, Allah Taala onu hər yerdə görür və onu hər yerdə eşidir. Harada olursansansa ol, Allahdan qorx. Həm danışıqlarında, həm etdiyin, gördüyün işlərdə İster ceza olsun, ister gündüz olsun, günün hansı vaxtı, ömrünün hansı yaşında, hansı anında olmasından asılı olmayarak Allah'tan qorx ve bil ki Allah taala seni görür ve her yerde seni eşidir. Allah'ın elmi her şeyi əhatə etmiştir. Değerli kardeşlerim, heç bir şey, heç bir sir ondan gizli kalmır. Göylerde ve yerde heç bir sir Ondan gizli qalmır. Alimul geybi və şehada. Allah Taala qeybi və aşkari biləndir. Geybdə olan onun yanında aşkardır. Sir olan onun yanında açıqdır, aydındır. Heç bir şey ondan gizli qalmır. Heç bir danışıq, heç bir əməl ondan gizli qalmır. Uca Allah 7 qat səmadan da yuxarıda Gecənin qaranlıq zülmətində sərt qayanın üzərində çox asta hərəkət edən qarışqanın hərəkət etməsini görür. Gecənin zülmət qarandığında qara qayanın üzərində qara qarışqanın çox asta hərəkət etməsini görür. Allah Taala o qara qarışqanın damarlarında Ahangını görür, onun her bir azasını, her bir üzvünü uca Allah görür ve bilir. Allah Taala'nın ilmi her bir şeyi ehate etmiştir. Ve ennallaha kad ehate bi kulli şeyin ilme. Hakikaten de Allah her bir şeyi öz ilmiyle ehate etmiştir. Harada olursansa ol Allah'tan kork. Allah'ın azabı ile onun azabı ile öz aranda tedarik gör. Özüne koruyucu götür. Ve bu da değerli kardeşlerim təqva adlanır. Təqva insanın özü ile Allah'ın azabı arasında koruyucu tedarik götürmesidir. Ve bu da Uca Allah'ın emirlerini yerine getirip onun qadağalarından çəkinməkdən başqa bir şey deildir. Allahın əmrlərini yerinə yetirib onun qadağan etdiyi işlərdən çəkinmək məhz bu adlanır, dəyərli qardaşlarım, təqva və insan təqvaya əməl etməklə özü ilə Allah arasında onun əzabı ilə sanki bir qalxan götürmüş, bir tədarüq görmüş olur. Taqvanın tərifi haqqında Talq ibn Habib rahimehullah deyir ki, taqva Allah'a itaat edərək Allahdan bir nur ilə və Allahdan savab umaraq əməl etməyin və Allah'a qarşı günahı Allah'ın cəzasından, Allah'ın cəzalandırmasından qorxaraq tərk etməsidir. Taqva Allahdan savab umarak əmel etməyin və Allahın cəzasından qorxaraq günahları tərk etməkdir. Əziz və qiymətli qardaşlarım, hər dəfə möminün təqvanı öz həyatında gerçəkləşdirdiyi zaman ibadətlərə, Allaha itayətə, təqvaya rəğbəti artdığı zaman Hərisliyi artdığı zaman ləbuddur ki, insanın həyatında da bəzi xətalar baş verir. Mömin təqvanı öz həyatında gerçəkləşdirməsindən aslıq olmayaraq, hər nə qədər ibadətə, təqvaya rəğbəti atsa da, hərisliyi şiddətdənsə də onun xətaya düşməsi, onun günah etməsi qaçınılmazdır. Ləbuddur və baş verəcəkdir xatalara və günahlara düşməsi. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, hər bir Adəm övladı günahkardır. Hər bir Adəm övladı günahkardır, amma günahçıların ən xeyırlısı günahından qayıdıb Allah'a tövbə edəndir. Və möminin halı belə olduğu zaman Peyğəmbər sallallahu alayhi və sallam öyd nesiyet vererek demiştir ki bir pis emel ettiğin zaman bir hata bir günah emel ettiğin zaman ardınca yaxşı iş gör ki yaxşı emel et ki onu silsin. Bir günah danışığından sonra bir günah emelinden sonra ardınca yaxşı bir emel et ki yaxşı bir söz söyle yaxşı bir iş gör ki o əməlinlə o yaxşı əməlinlə o pis günah silinsin. Allah təala Quran-ı Kərimdə buyurur ki: "İnnel hasenati yuzhibnə sayyi'at. Zalikə zikran liz-zakirin." Həqiqətən də yaxşı işlər pis əməlləri silib aparır. Bu yada salanlar üçün bir xatırlatmadır. Dəyərli qardaşlarım, Baxın, uca Allahın geniş rəhmətinə, bəndələrinə qarşı olan lütfünə onlar üçün yaxşı əməlləri, xeyirxah əməlləri günahların bağışlanması üçün səbəb etmişdir. Günahların, xataların yuyulması üçün səbəb etmişdir və bu da uca Allahın bizlərə qarşı, insanlara qarşı olan mərhəmətinin, rəhmətin, lütfünün ən açıq aydın delillerinden, nişanelerindendir. Bir pis iş gören zaman ardınca iş gör ki o pis emeli silsin. Uda, bu da uca Allah'ın bizlere karşı olan əzəmətli nimetlerine geniş lütfüne ve faziletine delildir. Ve mümine de yaraşan mümine de yaraşan salih emeller etmeye yaxşı işler görmeye yaxşı sözler danışmağa Səy göstərməsi çabalamasıdır və onu Allah'a yaxınlaştıran işlər görməyə səy göstərməli, çalışmalıdır, çaba sərf etməlidir. Çünki yaxşı əməllər pis əməlləri silib aparır. İnnel hasenatı yuzhibunə sayyiat. Həqiqətən də yaxşı əməllər, yaxşı işlər pis əməlləri silib aparır və uca Allah buyurur ki, Zalik zikra liz-zakerin. Bu yada salanlar üçün bir xatırlatmadır. Möhtəram qardaşlarım, insanın da bu həyatda ən əzəmətli edə biləcəyi, ən əzəmətli yaxşı əməl tövbə etməsidir. Allah'a tövbə etməsi ondan bağışlanma istəyib uca Allahın yoluna, dininə qayıtmasıdır ən əzəmətli əməl, ən xeyirxah əməl və özü ilə günahların silindiyi ən fəzilətli əməl tövbədir. Səmimi qəlbdən Allah'a tövbə etmək uca Allah tövbə etməyi qulun Allahdan bağışlanma istəyib ona tövbə etməsini onun dərəcələrinin rüssəlməsi Günahlarının bağışlanması ve onun için avazları altından çaylar akan cennet bağlarına dahil olması için sebep etmiştir. vasite etmiştir. Kim Allah'a tövbe ederse Allah onun tövbesini kabul eder. Ne kadar ki günahları büyük olsa da insanın ettiği günahlar, Nə qədər böyük olsa da, nə qədər çoxlu günahlar etsə də, əgər insan səmimi qəlbdən səmimi qəlbdən Allah'a tövbə edib ondan bağışlanma istəsə, uca Allah onu bağışlayar. Allah təala Qurani-Kərimdə buyurur ki: "Və tövbəyə ilallahi cəmiən eyühel möminun lə'əlləkum tuflihun." Hamınız Allah'a tövbə edin ki, ey möminlər, hamınız Allah'a tövbə edin ki, bəlkə Nizat tapasınız. İnsanın hataları ne kadar büyük olursa olsun, ne kadar günahlar edirse etsin, gerek o Allah'ın rahminden ümidinizi üzmeyin buyurur. Allah'ın rahminden ümidini üzmesin o insan. Allah Teala buyurur ki قُلْ يَا عِبَادِيَا الَّذ۪ينَ اَسْرَفُوا عَلَىٰ la لَا min مِنْ رَحْمَةِ اللّٰهِ اِنَّ اللّٰهَ يَغْفِرُ الظُّنُوبَ Ey menim özlerine karşı heddi aşmış kullarım. Allah'ın rehminden ümidinizi üzmeyin. Şüphesiz ki Allah günahları bağışlayır. La taqnatu min Allah'ın rehminden ümidinizi üzmeyin. Yani Allah'a tövbe edin. Ondan bağışlanma isteyin. Həqiqətən də insanın günahları nə qədər çox olursa olsun, nə qədər böyük xətalar edirsə etsin, əgər insan səmimi qəlbdən Allah'a tövbə edib ondan bağışlanma istəsə, Allah onu bağışlayar. Allah Taala Qurani-Kərimdə buyurur ki: "Yey ey ayyuhal-lezina amanu tubu ila Allahi tövbatan nasuha." Ey iman gətirənlər, səmimi qəlbdən Allah'a tövbə edin. Baxın dəyərli qardaşlarım, səmimi qəlblə Allah'a tövbə etməyin fəzilətinə baxın. Əسى rəbbukum an yukeffira ankum seyyatikum və yudxilukum cennatin təcri min tahtıha l-ənhar. Ola bilsin ki, Rəbbiniz günahlarınızdan keçsin və sizi ağacları altından çaylar axan cənnətə daxil etsin. Tövbənin günahlardan ötürü Allahdan bağışlanma isteməyin fəzilətinə baxın, dəyərlı qardaşlarım. Həmsinin Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Və men ya'mel süen aw yəzlim nəfsəhu thumma yəstəğfirəllaha yəcidəllaha ğafurur-rəhimə." Kim bir pis iş görərsə və ya öz özünə zülm edərsə, sonra Allahdan bağ Allahdan bağışlanma istəyərsə, Allahın bağışlayan olduğunu görər. Allahın bağışlayan və rəhimli olduğunu görər. Və bu ayə də dəlildir ki, insan nə boyda günah edirsə etsin, nə boyda xətalar edirsə etsin, özünə nə əzəmətli zülümlər edirsə etsin, əgər Allahdan bağışlanma istəyib onun yoluna qayıtsa, Allah onu bağışlayar. Allah təala buyurdu ki, İnna Allaha yaghfiru dhunuba jami'a. Həqiqətən də Allah bütün günahları bağışlayır. Dəyərlı qardaşlarım, Peyğəmbər sallallahu alayhi və sallam qudsî hədisdə vurur ki, Allah təala deyir: Ey mənim qullarım, mən zulmü özümə haram etdim. Ve onu sizin aranızda da haram ettim. Birbirinize zulüm etmeyin. Ey benim kullarım. Siz gece ve gündüz günah işler görürsünüz. Ve ben de günahları bağışlayaram. Menden bağışlanmanızı isteyin ki ben de sizi bağışlayayım. Allah Teala hem Kur'an içerimde ve hem de Peygamber sallallahu aleyhi ve sellemin hadislerinde buyurulur ki Allah Teala günahları bağışlayan və tövbələri qəbul edən insanı nə qədər günah edirsə etsin əf edəndir. Və bu da uca Allahın dəyərli qardaşlarım geniş lütfünə və fəzilətinə dәlildir. Bəndələrinə qarşı olan rəhminə, mərhəmətinə dәlildir. Həqiqətən də Allah ət-Təvvabdir. Tövbələri qəbul edəndir. Ər-Rəhimdir. Rəhimlidir. Əl-Vasiə. Hər şeyi əhatə edəndir. Əl-Kərim, Kərimdir, səxavətlidir və Allah Sübhana və Teala qulunun günahı nə qədər böyük olarsa olsun, ondan bağışlanma diləyənin bağışlanmasını qəbul edən, tövbəsini qəbul edən və onu bağışlayandır. Dəyərli qardaşlarım, insana da vacibdir ki, həyatında yaxşı əməllər etməyə səy göstərsin. Çoxlu xeyir işlər Xeyr aməllər, xeyirlər danışsın ki, bununla onun günahları silinsin və xeyir işlər görmək, xeyr aməllər etmək insandan tələb olunan ən qiymətli tələbdir. Insandan istənən ən qiymətli tələbdir. Uca Allah bizi ibadətlər etmək üçün, xeyir işlər görmək, xeyr sözlər danışmaq üçün yaratmışdır. Və bu da Çox fəzilətlidir. İnsan xeyir aməllər etməklə Allah Subhanahu va Taala onun günahlarını silir, onun dərəcəsini artırır və ona həm bu dünyada, həm də axirətdə xoşbəxtliklər bəxş edir. İbni Qayyim Rəhiməhullah buyurur ki: "İnna fi dunyā thalāthatu anhurin. Mən tətahhara bihā təharratuh." Həqiqətən də bu dünyada 3 çay vardır. Kim o çayda təmizlənərsə onu təmizləyər. Hansıdır o 3 çay? Buyurur ki, vahiyə el-hasanatul mahiyə günahları silən yaxşı əməllər və təubətün nasuh səmimi edilən, səmimi qəlblə edilən tövbə və el-məsaibul mükeffərə. Və insanın günahlarına kaffara olan günahlarının silinmesine səbəb olan imtahanlar, sınaqlar. Və e buyurur ki: "Femantatahhara biha fid-dunya taharathu." Kim bu dünyada bu üç çayın birində təmizlənərsə onu bu çaylar təmizləyər. Və illə feinnallaha yutahhiruhu yawmal qiyamah binari cehannam yoxsa Allah Taala onu qiyamət günü cəhənnəm odunda təmizləyər. Allah subhanahu va taala-dan istəyirəm ki bizləri bu dünyada, bu həyatda xeyir işlər görən, yaxşı əməllər edən, Allahdan tövbə istəyib, Allah'a tövbə edib ondan bağışlanma istəyən salih qullarından etsin. Və diqqət edin dəyərli qardaşlarım, 3 çay sayda İbn-i hansı ki insanın günahları bu üç sayda temizlenir, bu üç sayda yuyulur. Hansıdır onlar? Günahları silen yaxşı əməllər, səmimi qəliblə olunan tövbe ve kəffarə olan, bağışlanmağa sebep olan müsibetler, sınaqlar. Değerli kardeşlerim, bu hadiste hemsinin Peygamber sallallahu alayhi ve sellem bir şəxsin digərləri ilə, digər insanlar ilə münasibəti, rəftarı necə olmalıdır? Onu da bəyan edib bildirmişdir. Allah Rasulu sallallahu alayhi ve sellem buyurur ki: "V xalib en nase bi xuluqin hasen". İnsanlarla gözəl əxlaqla rəftar edin. Yəni onlarla Gözəl muamələ edin, gözəl rəftar edin, yüksək ədəblə, gözəl əxlaqla davranın. Dəyərli qardaşlarım, bunun qaydası da bunun qaydası da elm əhli buyurur ki, insanlarla gözəl rəftar etməyin qaydası da buyurur ki, səninlə necə rəftar olunmasını istəyirsənsə Sən də insanlarla o şəkildə rəftar et. Səninlə necə rəftar olunmasını istəyirsənsə, sən də başqaları ilə o şəkildə rəftar et. Əgər istəyirsənsə ki, insanlar səninlə gözəl şəkildə rəftar etsinlər, gözəl əxlaqla, hörmətlə, yüksək ədəb-ərkanla rəftar etsinlər, münasibət etsinlər, sən də insanlarla o şəkildə gözəl əxlaqla yüksək ədəb ilə rəftar et. Peyğəmbər sallallahu alayhi ve sallam bu haqda buyurmuşdur ki: "Lə yu'minu ahadukum hatta yuhibba li-əxīhi ma yuhibbu li-nəfsih." Sizdən biriniz özü üçün istədiyini qardaşı üçün istəmədiksə, kamil iman gətirmiş sayılmaz. O şey üçün özün üçün istəyirsən, özün üçün xeyirli görürsən Onu qardaşın üçün də istəməli, onun üçün də uca Allahdan diləməlisən. Eləcə də o şeyi özün üçün bəyənmirsən, o şeyi özün üçün faydalı, xeyirli bilmirsən, eləcə də qardaşın üçün də o şeyi bəyənmə, o şeyi istəmə onun üçün. O faydasız şeyi, hansı ki özün üçün bəyənmirsən, eləcə də onu qardaşın üçün də istəməməlisən. Bak Peygamber sallallahu aleyhi ve sellemin bu nasihatinə insanlarla gözəl şəkildə rəftar et. Yəni onlarla çobud şəkildə, acı dillə, çobud hərəkətlə rəftar etmə. İnsanlarla gözəl şəkildə, gözəl əxlaqla rəftar et. Və bil ki səninlə sən insanlarla necə rəftar edirsənsə Onlar da səninlə o şəkildə rəftar edəcəktir. İstəyirsənsə ki, əgər insanlar səninlə gözəl əxlaqla rəftar etsin, sən də onlarla gözəl əxlaqla, gözəl adəb-ərkanla rəftar et. Və bizdən heç birimiz razı ol마rıq ki, kimsə bizimlə kobud, incidici, qəlis, sərt şəkildə danışsın. Onda sən də başqaları ilə kobudluq etmə. Onlarla sərt Gəliz, tanışma. Bizdən heç birimiz razı ol마rıq ki, kimsə bizi aldatsın, bizə xəyanət etsin, bizi bizə hilə etsin. Onda sən də başqalarını aldatma. Sən də başqalarına qarşı xəyanət etmə və onlara hilə etmə. Bizdən heç birimiz razı ol마rıq ki, bizə yalan söylənilsin. Yalanla muamele olunsun, yalanla rəftar olunsun. Bizə yalan deyilsin. Bizi aldadılsın, bizə hilə edilsin. Biz də istəməliyik. Biz də istəyiriksə ki, kimsə bizi aldatmasın, üzərimizə düşən biz də başqalarını aldatmayaq və onlarla hilə edərək davranmayaq. Özü üçün razı olmadığın şeyi başqaları üçün də razı olmamaqdır gözəl əxlaq özün üçün razı olmadığın, özün üçün istəmədiyin şeyi başqaları üçün də istəməməkdir gözəl əxlaq. Ona görə də insan özü üçün istədiyini qardaşı üçün də istəməlidir. Bu həm gözəl əxlaqdır və həm də kişidə olan imanın kamilliyindəndir. Və eləcə də özü üçün razı olmadığın şeyi başqaları üçün də razı olma. Bu da gözəl əxlaqdır və insanın imanının kamilliyindəndir. Ona görə bəzi alimlər gözəl əxlaqın tərifi haqqında deyərlərmiş: "Huva kaffu al-adha və bəzlu an-neda." Kəffu al-adha an-nasi, yəni gözəl əxlaq insanlara əziyyət verməmək. İstər danışıqda, istər hərəkətlərdə, əməllərdə insanlara əziyyət verməmək və dəvlü neda və onlara yaxşılıq etmək yəni ən yuamiləhum bil əlfazı tayyibə vəl əqwalü cəmilə vəl muaməlatul hasənə yəni onlarla gözəl sözlərlə danışmaq gözəl rəftar etmək və insanlarla gözəl şəkildə davranmaq gözəl əxlaq kiməsə istər sözlə istər əməllə pislik etməmək və insanlarla gözəl danışıqla, xoş rəftar etməklə, mülayim rəftar etməklə davranmaqdır. Və bil ki, dəyərli qardaşım, qiyamət günü insanların dərəcə etibarı ilə ən ucası, ən üstünü gözəl əxlaq sahibi olandır. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, tərəzidə Gözəl əxlaqdan daha ağır gələn bir şey yoxdur. Başqa bir hədisində buyurur ki: Mən gözəl əxlaq sahibi olan şəxs üçün cənnətin ən uza yerində ev veriləcəyinə zaminəm. Allah Rəsululu sallallahu alayhi və sallam buyurur. Başqa bir hədisdə buyurur ki: Ey Allahın elçisi, insanı ən çox cənnətə daxil edən şey nədir? Peygamber sallallahu alayhi ve sellem buyurur ki, Allah qorxusu və gözəl əxlaqdır. Allah qorxusu nə gözəl əxlaq. Ebunəyym İbrahiməhullah bu hədisi izah edərkən deyir ki, Allah qorxusu qul ilə Allahın arasını düzəldir. Gözəl əxlaq isə insan ilə başqa insanların arasını düzəldir, rəftarlarını gözəl edir. Peygamber sallallahu alayhi ve sellem buyurur ki, İnnamə buiistu liutimma məkariməl əxlaq. Mən gözəl əxlaqı tamamlamaq üçün göndərildim. Başqa bir hədisində buyurur ki, "Xeyrukum xeyrukum li əhlihi və ana xeyrukum li əhli". Sizin ən xeyrliniz ailəsinə qarşı xeyirli olanınızdır. Həqiqətən də mən ailəsinə qarşı ən xeyirli olanınızam. Möhtəram qardaşlarım, Əli məhli gözəl əxlağı tərif edən edərkən demişlər ki, gözəl əxlaq nifrət etməmək, kin bəsləməmək və qəzəblənməməkdir. İmam Əhməd buyurur ki, gözəl əxlaq insanlar tərəfindən gələn şeylərə dözməkdir. Abdullah ibn Mübarək demişdir, gözəl əxlaq gülərüzlü olmaq, yaxşı işlər görmək və kiməsə və ya nəyəsə əziyyət verməkdən uzaq durmaqdır. Necə ki, sələflərimizin az əvvəl dediyi kimi, gözəl əxlaq əziyyət verməmək və yaxşılıq etməkdir. İnsanlara istər sözlə ilə, istər əməl ilə əziyyət verməmək və onlara yaxşılıq etmək, həm sözlə ilə, həm də davranışla gözəl davranmaq. Dəyərli qardaşlarım, hər birimizə Allahdan qorxmağı tövsiyə edirəm. Həqiqətən də təqva Allah qorxusu uca Allahın həm bizdən əvvəlkilərə, həm də bizlərə etdiyi tövsiyəsidir. Uca Allahın həm əvvəlincilərə, həm də axırıncilərə etdiyi tövsiyəsidir. Allah Taala buyurur ki: "Və laqad vasaynəlləzīna ūtülkitāba min qablikum və iyyākum an ittaqullāh." Biz sizdən əvvəl kitab verilənlərə də, sizə də Allahdan qorxmağınızı buyurduq. Dəyərli qardaşlarım, təqva peyğəmbər sallallahu alayhi və salləmin vəsiyyətidir. Allah qorxusu, təqva peyğəmbər sallallahu alayhi və salləmin ümmətinə tövsiyəsidir. Peyğəmbər sallallahu alayhi və salləmdən bir gün Əbu Zər el-Ğıfari radiyallahu anhu deyir ki: "Ey Allahın rəsulu, mənə nəsihət et. Mənə tövsiyə ver." Peygamber sallallahu alayhi ve sellem ona deyir ki, takvalı ol. Həqiqətən də Allah qorxusu, təqva hər bir işin başıdır. Həmçinin təqva salih insanların, salih kişilərin, salih sələflərin bir-birlərinə etdiyi tövsiyədir. Bir gün buna diqqət edəlim qardaşlar. Bir gün bir kişi möminlərin əmiri Ömər ibn el-Xattabə Allah ondan razı olsun. Deyir ki: Ey möminlərin əmiri, Allahdan qorx. Ey möminlərin əmiri, təqvalı ol. Allahdan qorx. Dəyərlı qardaşlarım, baxın görün Ömər radiusullah anhu o çiyə nə deyir. Deyir ki: "Lə xeyrə fikum izə ləm təquluha və lə xeyrə fīnā" Əgər biz onu qəbul etməzsək Sizdə xeyir olmaz əgər bunu bizə deməsəniz Bizdə xeyir olmaz bunu qəbul etməsək La xeyrə fikum izlem təquluha Sizdə xeyir olmaz sizdə fayda olmaz əgər bizə bunu deməsəniz bu sözü deməsəniz Allahdan qorx təqvalı o sözünü deməsəniz və bizdə xeyir olmaz əgər bunu sizdən qəbul etməsək. Bu da sələflərimizin, salih kişilərin bir-birlərinə etdiyi tövsiyədir. Və təqva dünya və axirətdə insanın topladığı ən xeyirli azuqədir. Uca Allah buyurur ki: "Və təzəvvədu fə inna xeyrə zādit təqwə." Özünüzlə azuqa toplayın, həqiqətən də ən xeyirli azuqa təqvadır, Allah qorxusudur. Allah Taala'dan istəyirəm ki bizləri eşidib faydalanan qullarından etsin və Peyğəmbər sallallahu alayhi ve sellemin ümmətinə etmiş olduğu bu kamil nəsiyyətdən əməl edən, qulaq asan, eşidib və itaat edən salih qullarından etsin. Harada olursaqsa olaq Allahdan qorxaq. Bir pis əməl etdiyimiz zaman arxasınca yaxşı əməl edək ki Ona kəffarə olsun. Onu silsin və insanlarla gözəl şəkildə, gözəl əxlaqla rəftar edək. Bu Allah Rəsululu sallallahu alayhi və sallamın bizlərə etdiyi tövsiyəsidir. Allah Taala daha gözəlini, daha doğrusunu bilir. Subhanak Allahumma wa bihamdik, əşhedü an la ilaha illa entə, əstəğfirukə və ətubu ilayk. Allah razı olsun.